Allah'ın salamı olsun Yusuf peygambere. Allah'ın salamı olsun Hakk'ın elçisi olan vehy meleğine. Ne inirsen Yusuf? Atama mektup yazmışam. İsteyirəm Putifardan xahiş eləyim ki, onu atama çatdırsın. O da halımdan xəbərdar olsun. Yox Yusuf, hələ bunun vaxtı çatmayıb. Sən və atan Yaqub peyğəmbər bu ayrılığa dözməlisiniz. Səbəbini soruşa bilərəm? Səbəbi çoxdur. O səbəblərdən biri qardaşlarındır. Qulaq as Yusuf. Sən ki qardaşlarına zərər vurmaq istəməzsən, istəyərsən, əgər atam bilsə, onlara qarğış eləyəcək. Atamın qarğışı onların həyatını məhv eləyəcək. Yox, yox. Mən qardaşlarıma zərər toxunmasını istəmirəm.